Azərbaycan Avropa Siyasi Birliyinin samitində iştirakdan imtina etdi. Səbəb isə aydındır. Fransanın regionda qərəzli və militarizasiya siyasətinə, Cənubi Qafqazda regional sülh və sabitliyə zərər gətirən və Avropa İttifaqının Cənubi Qafqaz siyasətini risk altına qoyan addımlarına və rəsmi Bakının israrına baxmayaraq region ölkəsi olaraq qardaş Türkiyənin beşli formatda Azərbaycan, Ermənistan, Avropa İttifaqı, Fransa və Almanya olan görüşdə iştirakına imkan verilməməsi bu qərarın əsas səbəbləri idi. İspanyada tarixi şəhər sayılan Granada'da yeni ancaq həmişəkindən fərqli bir gün. Səbəbi isə bəllidir. Tarixi şəhər dünya liderlərini, dövlət və hökumət nümayəndələrini bir araya gətirəcək samiti hazırlaşır. Söhbət sayıca üçüncü olan Avropa Siyasi Birliyinin samitindən gedir. Ancaq Çexiya və Moldovada keçirilən zirvə toplantılarından daha fərqli apava yaşanır. İlk olaraq Azərbaycan Granada'da beşli formatda keçirilməsi nəzərdə tutulan görüşdə iştirak etməyəcəyini elə əvvəlcədən bəyan edir. Bəlli ki, Azərbaycan iştirak etsəydi, bu müzakirə və nəticə əldə etməyə yönəlik platform olmaqdan çıxıb daha çox anti-Azərbaycan zirvə görüşü olacaqdı. Münaqişədən sonra Avropa İttifaqının mənim bir şansı var idi. Burada Cənubi Qafqazda güclənsin, sülhə nail olsun, Ermənistanla və Azərbaycanla sıx olaraq işləsin və ümumiyyətlə regionda əməkdaşlıq mühiti yaratsın. Tamam əksinə. Bir tərəfi başladılar müdafiə etməyə Ermənistanı, o tərəfi ki 30 il ərzində Azərbaycan torpaqlarını işğal etmişdi və bu 30 il ərzində nə Fransa, nə Almanya, nə ümumiyyətlə Avropa İttifaqı heç nə maraqlanmırdı və necədir vəziyyət, işğal olunmuş ərazilərdə hansı dağıntılar baş verib və s. Bəs illərdir Qarabağda davam edən separatizm əməlləri. Avropa bu məsələdə Azərbaycana qarşı Moldova, Gürcüstan, Ukraynaya nəzərən niyə ÖGEY münasibət sərgiləyir? Suallar qarşısında Avropa İttifaqının ali nümayəndəsi Josep Borrell acizdir. Niyə Avropa, Ukrayna, Moldova, Gürcüstanda separatizmlə mübarizə aparır, ancaq Azərbaycanda yox? Biz bunu edirik. Azərbaycanın ərazi bütövlüyü üzərində... Niyə Avropa Qarabağ və Ermənistanı tərk etməyə məcbur qalan 1 milyon Azərbaycanlı haqqında 30 ilə yaxın susub? İndi də Avropa Ermənistanın adından çıxış edir. Sizcə bundan sonra Avropa neytral vasitəçi kimi qala bilərmi? Avropa İttifaqı neytral vasitəçidir, çünki qurumun gizli gündəliyi yoxdur. Bizim gündəmimiz çox aydındır. Rifah, sabitlik və təhlükəsizlik. Bu birinci məqamdır. İkincisi, 3 il əvvəl vasitəçiliyə başladığımızdan bəri bu sahədə irəliləyiş əldə etmişik. Biz əsrlərin mübadiləsində konkret və nəzərə çarpacaq nəticələr əldə etməyi bacardıq. Mina xəritələrinin mübadiləsində müəyyən irəliləyiş var. Sərhədlərin delimitasiyası ilə bağlı birgə işləməli olan iki sərhəd komissiyasının fəaliyyətə başladığının şahidi olduq. Biz çox səmimi və dürüstlük. Biz başa düşürük ki, daha çox diplomatik səylərə ehtiyac var. Bunu bugün Ermənistanın baş naziri ilə edəcəyik. Bugünkü müzakirələr çərçivəsində Ermənistan məsələsinə toxunulacaq. Mən Ermənistanın baş naziri ilə görüşəcəm. Biz qəti şəkildə Ermənistanın humanitar ehtiyaclarını dəstəkləyirik. Avropa İttifaqı Ermənistana indiyə qədər 5,2 milyon avro ayırıb. Bugünkü danışıqlarda ölkənin baş nazirinə bu məbləğin 10,2 milyon avroya çatdıracağımızı bildirməkdən şad olacağam. Daha 15 milyon avro yardım ayrılacaq və biz Ermənistana bu çətin vəziyyətdə daha hansı yardımları edə biləcəyimizi müzakirə edəcəyik. Biz Azərbaycanın sentyabrın sonlarında Qarabağ ərazisində apardığı hərbi əməliyyatlarla bağlı sərt bəyanat yaydıq. Danışıqların bərpasına və həllin sülh yolu ilə təmin olunmasına qətiyyətlə çağırdıq. Bunun üzərində çalışırıq. Ermənistan baş naziri isə öz ampulasında. Cənab Paşinyan, Azərbaycanın İctimai Televiziyasından qısa sual. Cənab Paşinyan. Digər tərəfdən Azərbaycan beşli formatda görüşdə Türkiyənin iştirakını təklif etmişdi və bunda israr edirdi. Siz iki devleti barış anlaşması için oturtuyorsunuz. Bir devlet bir toprağı 30 senedir işgal etmiş. Orada her türlü uluslararası hukuka aykırı işlem yapmış. Çıkıp ben iki devleti barıştıracağım. Ama Ermenistan'a silah vermezsek olmaz, Ermenistan'ı silahlandıracağız. Ya böyle bir masaya eli kuvvetli olan Azerbaycan'ın oturması mümkün değildi.
oturmadı da. Geriye ise hiçbir neticesi olmayan müzakereler kaldı. Ancak Azerbaycan, Charles Michel'in iştirakından evvelki üçlü formatta görüşlere daim açıldı. Fikret Doluxanov, İlgar Abdullayev, Ramin Hüseyinov, Nermin Kerim, İTV Haber.